Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İrana görə matəm elan edən ölkələr, siyahı İranın mərhum prezidenti İbrahim Rəisi və onu müşayiət edən nümayəndə heyətinin helikopter qəzasında həlak olması ilə əlaqədar 7 ölkədə matəm elan olunub. Oxu24.com xəbər verir ki, bu barədə məlumatı İran Kivi yayıb. Bildirilib ki, İranda 5, Suriya və Livanda 3, Tacikistanda 2, İraq, Türkiyə, Hindistan və Pakistanda 1 günlük matəm elan olunub. Mayın 19-da göyərtəsində İran prezidentini İbrahim Rəisi və onu müşayiət edən nümayəndə heyətinin olduğu helikopter qəzaya uğrayıb. Hadisə nəticəsində helikopterdəkilərin hamısı həlak olub.